Salam, biologiya müəllimi Leyla İsmailova. Hər birimiz torpağın, ağac gövdələrinin, daşların üzərinin yaşıl xalı kimi örtüldüyünü müşahidə etmişik. Sizcə bunlar nədir? Bunlar insanlara az tanış olan bitkilər qrupu olan mamırlardır. Bugünkü dərsimizin mövzusu mamır kimilər şöbəsi, mamırların çoxalması və əhəmiyyətidir. Ali bitkilər iki böyük qrupa, sporlu və toxumlu bitkilərə bölünür. Mamırlar sporlu bitkilərə aiddir. Əksəriyyəti kiçik ölçülüdür. Hündürlüyü bir neçə santimetrə çata bilir. Onların toxumları, çiçək və meyvələri olmur. Mamırlar ali bitkilərin qədim nümayəndələrindən olmaqla tarixi inkişaf prosesində heç bir orqanizmə başlanğıc verməmişlər. Mamırlar rütubət sevən bitkilərdir. Onları əsasən bataqlıqlarda, rütubətli çəmənliklərdə, meşələrin kölgəli yerlərində rast gəlinir. Yosunlardan fərqli olaraq, mamırların əksəriyyətinin gövdə və yarpağı olur. Mamırlar avtotrof orqanizmlərdir. Onların xloroplastları yaxşı inkişaf etmişdir. Sporlar vasitəsilə çoxalır. Mamırların kökü olmur. Onların bəziləri gövdələrini rizoidlərin köməyi ilə torpağa bərkidir. Su və mineral duzları udur. Mamırlarda sadə quruluşda örtük və ötürücü toxumalar inkişaf etmişdir. Yaşıl quş mamırı mamırların geniş yayılmış nümayəndəsidir. Ali sporlu bitkidir. Nəm torpaqlarda daha çox rast gəlinir. Rütubətli yerlərdə daha yaxşı fəaliyyət göstərir, quraqlıqda isə fəaliyyətini zəiflədir. Gövdəsi dik qalxır, budaqlanmır, üzərində sıx yerləşən və ucu şiş yarpaqlar olur. Bitkini torpağa gövdənin aşağı hissəsində yerləşən nazik, saf şəkilli rizoidlər bərkidir. Su və mineral maddələri torpaqdan rizoidlər alır. Quş mamırı bədən səthi ilə atmosferin rütubətindən də istifadə edə bilir və öz çəkisindən təxminən 4 dəfə çox su udur. Quş mamırının çoxalması. Çoxalması qeyri-cinsi nəsillə cinsi nəslin növbələşməsi ilə gedir. Üzərində cinsi hüceyrələr yaranan nəsil cinsi və ya gametofit, sporlar yaranan nəsil isə qeyri-cinsi sporofit nəsil adlanır. İki evli bitkidir. Quş mamırının erkək və dişi bitkiləri yanaşı bitir. Yan-yana yaşayan müxtəlif cinsli bitkilərin gövdələrinin təpəsində cinsi çoxalma orqanları yerləşir. Erkək fərdin üzərində anteridi, dişi fərddə arxigoni olur. Yaşıl quş mamırı quruda yaşayan bitki olmasına baxmayaraq, onlarda mayalanma prosesi su vasitəsilə gedir. Anteridi içində spermatozoidlər inkişaf edən qısa saplaqlı kisəcikdir. Arxigonilər uzun ensiz boyuncuqlu və genişlənmiş qarıncığıq olan kolba şəkilli törəmədir. Arxigonidə yumurta hüceyrə inkişaf edir. Yağış yağdıqda erkək qamətlər yerləşən kisəciklərə toxunan damcılar sıçrayaraq erkək qamətlərlə birlikdə yumurta hüceyrənin üzərinə düşür. Mayalanma gedir və zigot yaranır. Sporofit inkişaf edir. Sporofit oturaq, saplaq və içərisində sporlar əmələ gələn qutucuqdan ibarətdir. Qutucuq uzun ayaqcığının üzərində yerləşir, ucu dilimli, qapaqcıqla örtülü olur. İkinci yayda qutucuğun içərisindəki sporlar yetişir. Bu zaman qutucuğu örtən qapaqcıq düşür. Yetişmiş sporlar qutucuqdan tökülür. Külək vasitəsilə hər tərəfə yayılan sporlar əlverişli şəraitə düşdükdə cücərir və nazik yaşıl sap əmələ gəlir. Bu, protonema adlanır. Protonema quruluşuna görə sap şəkilli yaşıl yosunlara oxşayır. Bu oxşarlıq mamırlarla yosunların qohumluğunu göstərir.
Sonra onun üzərində tumurcuq əmələ gəlir və bir müddət sonra qametofit inkişaf edir. Sfagnum mamırı. Meşə və bataqlıqlarda sfagnum mamırına təsadüf edilir. Çox budaqlı, üzəri xırda pulcuq şəkilli yarpaqlarla örtülü, uzun gövdəlidir. Gövdənin yuxarı hissəsində başçıqlar olur. Sfagnum mamırı bir evli bitkidir. Anteridilər yan budaqcıqların üzərində yarpaq qoltuğunda inkişaf edir. Arxigonilər isə bitkinin təpəsində yarpağın rozet qoltuğunda inkişaf edir. Gövdə və yarpaqlarda fotosintez prosesini həyata keçirən xloroplastlara malik hüceyrələrlə yanaşı, içərisi boş, ölü, iri hüceyrələrə də rast gəlinir. Mamır quruduqda onun ölü hüceyrələri ağ rəngə boyanır. Ona görə də onu ağ mamır da adlandırırlar. Yarpaq və gövdədə olan ölü hüceyrələrin hesabına sfagnum öz çəkisindən 20-25 dəfə çox su uda bilir. Nəticədə sfagnum bitən torpaq tədricən bataqlığa çevrilir. Belə şəraitdə digər bitkilər yaxşı inkişaf edə bilmir. Yetkin bitkinin rizoidi olmur. Sfagnumun gövdəsi hər il 2-3 cm böyüyür. Eyni zamanda gövdənin aşağı hissəsi tədricən məhv olur. Tələf olmuş hissə oksigen az olan yerdə yavaş-yavaş parçalanır və torfa çevrilir. Bataqlıqlarda sfagnum bakteriyaların inkişafına mane olan maddələr ifraz edir. Ona görə də bataqlığa düşmüş orqanizmlərdə çürümə prosesləri zəif gedir. Mamırların təbiətdə və insan həyatında rolu. Mamırlar torpağın üzərini örtük kimi örtərək ora havanın keçməsini çətinləşdirir. Beləliklə torpaqların turşulaşmasına və bataqlıqlaşmasına səbəb olur. Sfagnumun çürüməsi nəticəsində torf əmələ gəlir. Tərkibində dezinfeksiya edici maddə olan torfdan insanlar yanacaq, gübrə və xab təsərrüfatında xam mal kimi istifadə edirlər. Ondan həmçinin ağac spirti, plastmas, izolyasiya materialı, qətran və digər qiymətli məhsullar alınır. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Gələn dərslərimizdə görüşənədək. Sağ olun.